Hər nəyim varsa onun uğruna verdim getdi. Bu gedişlə nə qədər vardısa dərdim getdi. Bəxtimin bağı bəhər vermədi, mən sandım ki, yaddaşım yoxdur, haçansa onu dərdim getdi. Vəslə mən yetməsə məğyarə də imkan verməm, dəfələrlə neçəsin meydini sərdim getdi. Gecə gündüz sər kuhində diyandım durdum, kim ki cəhd eylədi gəlsin, sinə gərdim getdi. Mən hara xoneyi bərbağda abad etmək ara, istədim bir iki əşyanı da bərdim getdi. Qabağa bir dəli düşdü özü də zəncirli, arxası icanda ona uydu bu mərdim getdi. Azar olu yar dedi, canı ver bulsa verin, mən ələ hə deməmiş canımı gördüm.